Məsələ 11. 36-lı kart dəstəsindən təsadüfi olaraq 2 dənəsi seçilir. Seçilən kartların ikisinin də tuz olması ehtimalını tapır. 36 kartda 4-ü tuzdur. Onda 55-li hallar sayı olacaq. Kombinizon 4-dən 2. Bu da bərabərdir. 4 faktorial bölü 2 faktorial vuraq 2 faktorial. 2 vuraq 3. Mümkün hallar sayı olacaq. Kombinizon 36-dan 2. Bu bərabərdir 36 faktorial. Bölünsün 2 faktorial, 34 faktorial. İxtisarlarımıza aparırıq. 35 vuraq 36. Bölünsün 2. Bu da bərabər oldu. 35 vuraq 18. Onda 2 tuz olması ehtimalı PA bərabərdir. 55-li hallar sayı 2 vuraq 3. Bölək 35 mümkün hallar sayı 35 vuraq 18. Bu da bərabərdir 105-də 1-ə.